Sən mənim nəyimsən? Axı bilmirəm. Gah mənə yaxınsan, gah da ki uzaq. Bəzən soyuyaraq buza dönürsən, bəzən də açırsan isti bir qucaq. Bəzən güldürürsən qəmli üzümü, bəzən də bir sözlə qəmə salırsan. Bəzən ürək ritmim sənə köklənir, bəzən də bu ritmi bəmə salırsan. Sən mənim nəyimsən, axı bilmirəm. Gah mənə doğmasan, gah da ki yatsan. Gah məni dünyadan soydan insan, gah dünya içində başqa həyatsan. Bir an gözlərimin gülüş mənbəyi, bir anda olursan canıma qənim. Dostumsan, sevgilim, çaşıb qalmışam. Axı sən nəyimsən? Nəyimsən mənim?